ve şehit Salihimizin, Körpə Salihimizin adına yazdığım qəzəli səsləndirim. Əziz anam, balamızın ruhu şad olsun. Onlar bizim başımızı, millətimizi millətlər içində, torpaq, vətənimizi, dövlətimizi dövlətlər içində uca elədi. Bayraqlarımızı yükseklərdə dalgalandırdılar. Şəhid balam, sənin qanın o torpağın üzündədir. Mən Salih balamızın haqqında məlumat götürəndə, toplayanda oxudum ki, o Cəbrayıl rayonunun azadlıq uğrunda gedən döyüşlərdə şəhid olub. Şəhid balam, sənin qanın o torpağın üzündədir. Ləpirlərin silinməyibdir, Cəbrayıl düzündədir. Alovlanıb qığılcımın, anam, bacın sızıldayır. Azalmayır ateşin balam, müsibətin gözündədir. Cavan yaşında sevdiyin ilahinin yanındasan, o körpə ruhuna bala, o cənnətin özündədir. O qədir dərdi vermişsən, çəkilməyir. Əzabı çox, cahanda mehmətin, qəmin, qohumların üzündədir. Qopub düşən elin oğul, haçan yadigar qalıb. Anan sevib, sığal çəkəndə qoyduğum, o baş qoyduğum dizindədir. Çox ağlayır əzizlərində, həsrətin azalmayır. Dolan bulud, yağan yağış, axan bulaq gözündədir. Adın gələndə Salihim, adın gələndə Salihim, bədəndə ruhu göynəyir. Dualarım, ibadətin bu lilkarın sözündədir. Dualarım, ibadətin bu lilkarın sözündədir. Ruhu şad olsun şəhid balamızın. Allah doğmalarına, yaxınlarına səbir, dözüm versin. Sağ olun. Təşəkkür edirik. Allah şəxsinizə bərəkət olsun.